Siyavuş Bey, çox həssaslıqla izləyirsiniz xaricdəki demək, blogerləri, aparıcıları. Bəlkə heç cəmiyyət o qədər diqqətlə onları izləmir, amma hiss olunur ki, siz hətta onların hər cümləsini, zamanında onlarla bağlı nə olub və s. Bu zamanda belə bir qəribə təəssürat yaranır. Bəzən də müxalifət bunda ittiham edir ki, onları yaşadan deyil, hakimiyyətdir. Hakimiyyət onlardan özlərinə düşmən düzəldib. Halbuki onlar real qüvvə deyillər. Onları izləyənlər də, belə deyək də, sadəcə olaraq izləyənlərdir. Amma real qüvvə, real güc sayılmırlar. Bu baxımdan bu tənqidləri qəbul edirsinizmi? Yox, real qüvvə onlar heç vaxt real qüvvə, onlar kimdirlər ki, real qüvvə olalar? Real qüvvə hamısı qaçıb gedibdir öz qorxularından, orada gizlənirlər və bir, sizə həmişə proqnoz vermişəm də, mən bir dənə də proqnoz verəcəyəm sizə. Deməli, Ermənistanla sülh müqaviləsi imzalanandan sonra bizim, yəni ki, bu məsələlər həll olunandan sonra onları ermənilər özləri gətirib bizə təhvil verəcəklər. Çünki onlar ermənilərə xidmətdir. Orada erməni milyoner var Fransada. Deməli, onun bunlar hamısı əlaltılarıdırlar. Deməli, o müqavilə imzalanandan sonra özü qoyub samolyota Füzuli aeroportuna gətirəcək bunları və biz orada onları qəbul eləyəcəyik. İndi sizin proqnozlarınız doğru olacaq mı, yoxsa yox? Amma gerçəkdən, bəs onları niyə bu qədər həssaslıqla izləyirsiniz, sualıma cavab tapa bilmədim? Niyə izləyirsiniz, olaraq əhəmiyyətli deyillərsə? Biz Azərbaycanda da, xaricdə də, dünyada da nə proses gedirsə, hamısını izləyirik. 24 saat varsa 25-in biz işləyirik. Hamısını baxırıq. Amma ciddiyə də alırsınız da, təkcə izləməklə kifayətlənmirsiniz. Müzakirə edirsiniz onlarla bağlı, demək həm də ciddiyə alırsınız onların sözlərini, addımlarını, verdikləri müsahibələri və s. Böhtanlar var, sözlər var. O böhtanlara biz zaaf veririk ki, danışdığın böhtandır, şərdir. İnsan təhqir eləməz digərin. İnsan valideyn tərbiyəsi görən hər bir adam hesab elə ki, sənin valideynin də ona baxır, anan da baxır, bacın da baxır, həyat yoldaşın da baxır. Və o söyüşləri sən söyürsənsə, demək evdə də sən o cür hərəkət edirsən. Sənin tərbiyən bundan ibarət.